4 sotda 3 otaqlı 100 kvadrat şəxsi evimizin təqdimatına gəlmişik. Ən əsas qaz, işıq, şotski var, suyu da adenli artezandır. Asfaltı görürsünüz dostlar. Maşın duran yer asfaltdır. Asfaltdan 50 metr heç yoxdur. Şəhid Qardaşxan küçəsidir. Ana yola 700-800 metr hardasa məsafəsi var. 4 sotdadır. Bakı Gidrofonu həyətində addenli 2 dənə sanitar qovşağı hamısı var. Evin sağından da 1 metr, sol tərəfindən də 1 metr məsafə var. Yəni rahat arxaya da qurğu eləmək mümkündür və dörd bir yanının da şkaturu vurulub. Baxın, göstərim sizə. Bax görürsünüz, hər tərəfində şkatur vurulub və keçid mümkündür. Belə bir görünüşə malik ev. Daxil olaq evin daxili interyeri ilə sizi tanış eləyək. Qiyməti 67 min manat deyilir. Baxın, daxil olduq, sağda bir dənə də belə sanitar qovşağımız var, asma tavanlandı. Girdik, belə bir qonaq otağıdır. Qonaq otağından sağda bir yataq otağı qoşa daşla tikilib, ən əsas onu qeyd eləyirəm. Evimiz köhnə evdir, şəxsi tikili möhkəm evdir. Bu bir yataq otağı və mətbəxlə sizi tanış edirəm. Evimizin mətbəx hissəsidir, gördüyünüz kimi. Mətbəx mebeli yığılmayıb, yüngül təmirə ehtiyacı var. Qiymət 67 min, real müştəri endirimi də var.